Salam, mənim nəyisi nənəm, nə var, nə yox, nə tərsən? Amma görüm onun içində, tutuyorum bunu. Xeyirli olsun, nə tərsən? Yanımdıra qalsın, nə var, nə yox. Mən sizi salamlayıram, mənim nənisi, bacım, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Deməli, nəzərinizə çatdırım, elə burada istəyirəm deyim ki, demək, səhər-səhər siz təyyarədən düşürsünüz. O təyyarə pləkanların düşəndə sizin yerişinizi açığı bu Biden qağamın yerişinə bənzətdim. İraqçanızdan bir de sahibinden qabaq, deməli Macron da təyyarədən düşürdü. Yəni burada əlaqələr tam fərqlidir. Bu sizin yaşınıza bağlıdır. Bu yaşda ki siz təyyarədən düşmək, yəni hansı ki yaşlarınız hamısı mərmər başlardan baxır, amma siz dünyaya təyyarədən baxırsınız. Yəni siz buna qadirsiniz. O ki təyyarədən düşəndə yarım saatin içində 4 saatlik şər yağdırdınız, ağlınıza gələni danışdınızsa, deməli sizdə ağıl başda deyil, yaşdadır. Bunu nəzərinizə, siz mənim bacımsınız. Siz mənim bacım.